Azərbaycan çempionu Qarabağ Avropa Liqasının qrup mərhələsində ən vacib oyunlarından birinə çıxacaq. Komandamız 5-ci turda səfərdə Norveçin Molde klubu ilə qarşılaşacaq. 6 xala malik hər iki komandanın playoff mərhələsinə çıxmaq şansı olduğundan bu görüşdə uğurlu nəticə böyük əhəmiyyət kəsb edir. Komandanın baş məşqçisi Qurban Qurbanov Norveç təmsilçisi ilə görüşün çətin keçəcəyini düşünür. Hücum xəttində və yaxud müdafiədə daha diqqətli olmalıyıq. Çünki bu komanda çox nadir hallarda meydanı qolsuz tərk eləyir. Ona görə çox yaxşı hücum potensialı var. Və hər bir halda borçlarım daha yaxından tanıdılar rəqibi və inşallah oradakı oyun buradakini ola bilər gərgin keçsin, amma daha da maraqlı olmasına ümid eləyirəm. Qurban Qurbanov Qarabağın növbəti oyunlarından birinin yenidən qurulan Xankəndi şəhər stadionunda keçirmək ehtimalından da danışıb. Sevə-sevə biz gedərik, sevə-sevə oynayarıq orada. Və istərdik ki, uzun illərdən sonra həmin ərazidə, Xankəndidə yaxşı bir oyun göstərməyə, yaxşı bir azarkeş topçusu qarşısında maraqlı bir oyun göstərməyə. Və yenə vaxtımız var, hələ qarşıdakı günlərdə yəqin dəqiq məlumat olacaq. Qeyd edək ki, Qarabağ Molde ilə səfər oyunu üçün artıq Norveçə yollanıb. Komandanın bu axşam oyun öncəsi son məşqi olacaq. Noyabrın 30-da keçiriləcək Molde-Qarabağ görüşü Bakı vaxtı ilə gecə yarı başlayacaq.